sən bu kitabı mənim üçün kim oxuyar? Heyf ki, bu kitabı oxuya bilmirəm. Teymur, mənim üçün bu kitabı oxuyarsan? Yaxşı, ver mənə. Bacı, oxumağı necə? Öyrənmək istəyirsən? Əlbəttə, əlbəttə istəyirəm. Nərgiz, oxumağı bacarmaq üçün mütləq əlifbanı bilməlisən. Əlifbanı? Əlifba nədir ki? Əlifba? Əlifba mənim oxuduğum ilk kitabımdır. Hamının birinci oxuduğu əlifba kitabı olur. Teymur, mənə də əlifbanı öyrətdər. Hə, yaxşı bacı. Əvvəlcə mən səni hərflərlə tanış edəcəm. Hərfləri tanısan, oxumağı da öyrənəcəksən. Hərflər? Hərflər necə olur? Mən bilmirəm axı. Gəlsənə, ətrafda nə görsək, adlarını söyləyək. Sözlərin içində də hərfləri axtaraq. Hə, düzdür, axtaraq. İlk iki hərfi tapmağa bizə ana kömək edəcək. Ana? Anacan! Bu sözdə iki hərf var. A və N. A və N. Ay, sağ ol. Bu sözdə iki A hərfi və bir N hərfi var. Teymur, bəs ata sözündə neçə hərf var? Ata sözündə də iki hərf var. Bu A və T hərfləridir. Sən artıq A hərfini tanıyırsan. Bu isə yeni hərfdir. T hərfi. A, tapdım, tapdım. Teymur, bax. Alma, bu da armud. Alma və armud sözləri də A hərfi ilə başlayıb. Teymur, düzdür. Bəs başqa elə sözlər var? Hə, əlbəttə. A hərfi ilə o qədər söz var ki, onların hamısını oxumağı öyrənəcəksən. Sən hələlik üç hərf tanıyırsan. A, N və T. Aha, demək üç hərf. A, N və T. Öyrəndim, öyrəndim. Nərgiz, o kimdir? Nənə. Bilirsən, nənə sözündə sənin tanımadığın hansı hərf var? Ə hərfi. Ə hərfi? O necə olur, Teymur? Budur ə hərfi. Nənə sözü isə, bax, belə yazılır. N hərfi isə sənə tanışdı artıq. Bu isə ə hərfidir. Nə, nə. Nə, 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 nə. Mən nənəmi çox istəyirəm. Babamı da çox istəyirəm. Bax, baba sözündə B hərfi var. B hərfi belə yazılır. B, A, B, A, ba, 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 ba. Teymur, deyin başqa hansı sözdə B hərfi var? Band. Bax, band sözündə B hərfi var. Düz deyirsən, Nərgiz. Biz artıq bu hərfləri tanıdıq. A, B, T, N, Ə. Aha, qoy mən deyim. A, B, T, N, Ə. Düzdür. Nərgiz, indi sən beş hərf tanıdın. Onları yadında saxla. Sabahsa o biri hərfləri də tanıyacaqsan. Oxumağı yazmaq